Bugün evden çıkmadım, telefona bakmadım. Çok yedim, çok ağladım, aranmadım. Azərbaycan estradasında elə bir obraz var ki, artıq 30 ildən çoxdur tamaşaçıların diqqətini üzərində saxlayır. O, yalnız bir müğənni deyil, həm də həyat tərzi, qalmağalları, sevgiləri və açıq sözlülüyü ilə hər zaman müzakirə mövzusu olub. Bu qadın 1971-ci ilin yanvar ayında Bakıda dünyaya gələn Aygün ailənin sonuncu övladı idi. Atası Naxçıvandan, anası isə İrəvan mahalından köçmüşdü. Uşaqlığı itkilərlə başladı. Hələ məktəb illərində atasını itirdi. O məktəbi tam bitirmədi, amma musiqiyə olan həvəsi onu Ozan qrupunun səhnəsinə çıxardı. Cəmi 18 yaşında ilk evliliyini etdi. İlqar İbrahimova olan bu gənclik sevgisi çox çəkmədi. 1990-cı ildə qızı İlqarə dünyaya gəldi, amma bir il sonra boşanma baş verdi. Aygün sonralar müsahibələrində deyirdi ki, əri onun səhnəyə çıxmasına mane olur, sərt davranır və gününü zəhər edirdi. Hətta onun məhkumluq həyatı yaşadığı da mətbuatda yer aldı. İllər sonra adı başqa bir münasibətlə də gündəmə gəldi. 1998-ci ildə Rıza Quliyevin, sabiq spiker Rəsul Quliyevin qardaş oğlunun həbsi zamanı Aygün göz yaşı içində kameralar qarşısına çıxaraq onunla evli olduğunu söylədi. Xalq artistinin şəxsi həyatı daim müzakirə mövzusu olub. Ən çox səslənən adlardan biri mərhum energetika naziri Natiq Əliyevin oğlu Fərhad idi. İllərlə davam edən bu münasibətin Fərhadın ikinci evliliyinə qədər davam etdiyi barədə xəbərlər yayıldı. 2000-ci illərin əvvəllərində isə Türkiyə mediası Aygünün Best Model of Turkey yarışmasının finalçısı Mert Kliç'la eşq yaşadığını yazırdı. 2004-2011-ci illərdə isə Aygün Kazımovanın meyxanaçı Namiq Qaraçuxurlu ilə birlikdə yaşadığı artıq sir deyildi. Hətta Namiqin keçmiş həyat yoldaşı belə bu münasibəti açıq şəkildə təsdiqləmişdi. Aygül öz müsahibələrinin birində həyatımda çox kişi olub deyə açıq danışmışdı. Amma bunun sadəcə şou xatirinə deyil, real təcrübələrindən gəldiyini hamı başa düşürdü. Onun barəsində maraqlı faktlardan biri də uşaqlıqda nadir psixi pozuntu, pika sindromundan əziyyət çəkməsidir. O bunu yalnız illər sonra etiraf etmişdi. Bu xəstəliyin daşıyıcıları bəzən təbaşir, kömür və daş kimi yeməli olmayan şeyləri yeməyə meyilli olurlar. Mediada ən qalmağallı iddialardan biri də Aygünün 1-ci Qarabağ müharibəsində könüllü döyüşçü kimi iştirak etməsi barədədir. Deyilənlərə görə o körpə qızını anasına əmanət edib cəbhəyə yollanmışdı. Bu məlumat tam təsdiqlənməsə də hələ də mətbuat səhifələrində qalır. Aygün Kazımova həm də Azərbaycanda plastik əməliyyatları dəbə gətirən ilk məşhurlardan biridir. O açıq şəkildə boynuna alır ki, döş, burun, dodaq əməliyyatları etdirib, hətta dəfələrlə liposaksiya əməliyyatından keçib. Sayını itirmişəm deyə müsahibələrinin birində etiraf edib. Onun dediyinə görə, keçmişdə handbol oynayarkən burnu dəfələrlə zədələnib, bu da əməliyyata səbəb olub. Onun həyatına girib çıxan kişilərin siyahısı uzundur. İlk əri İlqar İbrahimov, qızı İlqarənin atası, Rıza Quliyev, Fərhad Əliyev, uzun illər münasibətdə olduğu Namiq Qaraçuxurlu. Hətta dünya ulduzu Snoop Dogg'la birlikdə əməkdaşlıq etdiyi layihə də şəxsi həyatı ilə bağlı yeni şayələrə yol açdı. Sonuncu dəfə isə iş adamı Rasim Məmmədovun ona Bakının mərkəzində bahalı mənzil bağışladığı xəbərləri yayıldı. Bugün Aygün Kazımova efirlərdə əvvəlki qədər görünmür. O özünü əlçatmaz bir diva obrazına çevirib. Hər dəfə səhnəyə çıxdıqda fərqli imic, fərqli bir sima təqdim edir. Toylarda isə ən bahalı müğənnilərdən biridir. Onun qanararı təkcə özü üçün minlərlə manat təşkil edir. Onun həyatı bir tərəfdən sənət uğurları ilə doludur.
Amma digər tərəfdən eşqləri, itkiləri və cəsarət etirafları ilə yadda qalır. Bu səbəbdən də Aygün Kazımova hər zaman təkcə musiqisi ilə deyil, həm də şəxsi həyatı ilə Azərbaycan şou biznesinin ən çox danışılan qadın olaraq qalır.